Azərbaycan ordusunun və Türkiyə Silahlı Qüvvələrinin hərbi qulluqçularının cəlb edildiyi Atatürk 2023 birgə taktiki təlimi uğurla başa çatıb. Təlimə hər ölkənin müxtəlif qoşun növündən ümumilikdə 3000 ədəd şəxsi heyət, 130 ədəd zirehli texnika, 100 ədəd artilleriya vasitəsi, 20-dən artıq aviasiya və uçuş vasitələri cəlb olunub. Qarşıya qoyulan bütün tapşırıqlar müvəffəqiyyətlə icra edilib.